Zat 170 manata moydadır. Ölçü 80 santimetrlikdir, materialda plastikdir. Qiymətinə görə keyfiyyəti çox yaxşıdır. İç hissəsi də genişdir. Bu belə dolablı modeldir. Bu hissəsində işıq var. Bu modelin 80-lığı 170 manatdır. 60-lıq ölçüsü olacaq 150 manat. Cəmizat, bir dənə belə bir model təklif edeyim. Həm ancaq ucuzları deməyək də. Bahalıdır. Belə bir model var, tam keyfiyyətli modeldir. Bax, iç hissəsində zəhmət olmasa çəkərdim bu hissəsini. Görürsən, vanna tiplidir. Yunmaq çox rahatdır bu daşda. Həmçinin ikisi 21 qapıdır. Bax, bu hissə Oy, belə maşallah. olacaq. Bura yaxşıdır ki, iri yucu vasitələr bu hissədən yığılır. Xırdavatları buradan yığmaq olar. Bu modelin güzgü ilə bərabər qiyməti 380 manatdır. Havayı. Doğrudan da qiymətinə görə keyfiyyəti çox yaxşıdır bu modelin. Bax belə bir model var. Nicat, bir də zəhmət Üstündə aksesuarlar Yox, yox, onlar əlavə olacaq. əlavə Ümumi verəcəyik. alış-veriş edən müştərilərimizə bu aksesuarlar hədiyyə olacaq. Bu da gözəl Bax, təklifdir. sözünə görə ona hədiyyə. Bu da gözəl təklif. Bax belə bir model var, Belarusiyanın keramika. Rəngə Bu bax, maşallah. keramikalar qarantiyalıdır. Yəni xlordan istifadə eləyəndə saralma olmur. Bu da Ştaplı qan- modeldir. Bax, bu baxaq tipli içinə görə. olacaq. Keyfiyyəti çox yaxşıdır. Üzəri maşın boyasıdır. Yəni rəngi getmir. Güzgü ilə bərabər qiyməti 330 manatdır. Ünvanımız yerləşir Sədərək Ticarət Mərkəzi Təsərrüfat Bazarı, sıra 6, mağaza 67. Ümumi alış-veriş edən müştərilərə endirimlər olunacaq. Çeşitlərimiz çox- Məhsullarımız boldur. Bəli, nə formada istəsəniz. Tavanlarımız modellər da var, asma Buyurun, tavanlarımız. yaxınlaşa bilərsiniz. Sağ olun.